Aziz, hörmətli, gözəl, dəyərli izləyicilər, mən Şahmar Salman olaraq mən də istəyirəm ki, Elgin İbrahimov balamıza susmayaq. Tək Elgin İbrahimov deyil, çox balalarımız, məktəbli uşaqlarımız, belə deyək də, məktəbli yeniyetmə oğul qızlarımıza qarşı qətiyam törədilir. Allah səbir versin valideynlərə. Həqiqətən də ki, vallah billah, belə adam qalırsan ki, bu nədir? Bu qrupboy bir nəfəri niyə döyürsünüz? Yəni deyirlər bir qrupboy döyülübdür, belə deyək də, tək bir uşağı, yeniyetmə uşağı qrupboy döyüblər. Özü də onun öz həmyaşları ola bilməz. Böyük adamlar ola bilər. Böyük adamlar nəsə belə, yəni qollu, qüvvətli adamlar ola bilər. Çünki böyük adamların vuruluşuna oxşayır deyirlər belə. O qrupboy bu şəhərlərdə, rayonlarda, məsəl üçün mən də uşaq olmuşam. Mən də belə deyək də, davakür olmuşam da, mənim də üstümə qrupboy düşənlər olubdur. Həmişə pis baxmışam. İndinin özündə də həmən gədələrə pis baxıram ki, gör, indi belə adamın üzünə gülə-gülə salam əleyküm verirlər. Halbuki uşaq vaxtı qrupboy adamı üstə düşürdülər. Yenə gücüm çatırdı. Ola bilsin Elginin lap təhliklərdə pis vəziyyətə qoyublar. Allah rəhmət eləsin, ruhu şad olsun Elgin balamıza. Yəni, qrupboy olmaz. Kişisən, kişi kimi dalaş ilə. Tək-təkinə dalaşırsansa dalaş ilə. Birincisi dalaşmaq, dava dalaş olmaz. Ged erməni ilə dalaş, ged düşmənlərimizlə dalaş ilə. Ay, niyə özünüz bir-birinizi qırırsınız? Ay, onu da bir ata-ana böyüdür. Səni də bir ata-ana böyüdübdür. O öləni də ata-ana böyüdüb. Ruhu şad olsun bir daha. Allah səbir versin. Məktəbdə həqiqətən də mühafizə var da. Mühafizə xidməti belə nətər deyək də dəqiq işləməlidir. İndi eşitdiyimizə görə məktəbdə uşaqlar, məktəbli uşaqlar 10-cu, 11-ci sinifdə oxuyan, 9, 10, 11-ci sinifdə oxuyan uşaqlar ciblərində soyuq silah gəzdirirlər. Yəni bıçaq gəzdirirlər. Eşitdiyimizdən danışıram da. Bir neçə dəfə olub da məktəbli uşaqlar arasında bıçaqlaşma olubdur. Yenə neçə dəfələrlə olub belə şeylər. Əzizlərim, Elgin İbrahimovun anasına Allah səbir versin. Vallahi həqiqətən də belə deyirlər, belə sinif yoldaşlarıdır, müəllimləridir. Hər biri Gəncənin bütün o Gəncəlilər, onu tanıyanlar çox tərifləyirlər, yaxşı uşaq olub, yaxşı yeniyetmə oğlan, institutda hazırlaşırmış, 200 baldan yuxarı bal toplayıbdır, institutda qəbul olacaqmış. Onun arzularını gözündə qoyanın, elə onu öldürənlər var ha. Deməli, həyatda ən şərəfsiz, ən beygeriyyət, ən namussuz, belə ən belə alçaq bu həyatda yaşamağa yerləri yoxdur da. Kişisiz, döyüb öldürmüsünüz. Gəlin qanuna təslim olun da, nə? Gəlin qanuna təslim olun. Deyin ki, kişi kimi deyin ki, mən eləmişəm. Deməli, kişiliyiniz yoxdur da. Qrupboy döymüsünüz axı uşağını. Niyə ki elə eləyirsiniz? Deməli, kişiliyiniz yoxdur. Bundansınız. Çünki hər bir şəxs evində oğul, qız böyüdür. Vallahi adam həyəcan çəkir. Deyirsən ki, indi mənim uşağım hələ körpədir. Böyüyəndə nətər olacaq, necə olacaqdır? Bir hadisələri eşidirsən, pis olursan. Allah'ın olsun vallahi. Mən pis oluram. Əzizlərim, sizlər də öz fikirlərinizi rəy bölümündə yazın. Elgin balamızı kimlər eləyə bilər?
İndi məsəl üçün o böyük şəhərlərdə var da, Gəncədə, Bakıda və yaxud rayon mərkəzlərində qrupavoy bir nəfəri təkləyirlər. Bir nəfəri təkləyirlər. Təkləyib özdə aparırlar, daldığı yerdə döyürlər. O kişilik deyil, o namərdlikdir, o alçaqlıqdır. Bu mənim bu yaxınlarda, belə bu yaxınlarda deyəndə neçə il olar, nə bir 10 il qaz olar, bəlkə 15 il olar, neçə il olar, nə bilim, bəlkə də 20 o görüm də deyimdən hardasa 2009, 2010, 15 il olar da belə deyək. Təsəvvür edin, mənim da başıma qrupavoy məni döydülər. Sağ olsunlar. Mən gözüm görmür maşının nömrəsini, sağ olsunlar. Taksi şoförləri şey elədilər. Maşının nömrəsini verdilər polisə. Polis tapdı, gətirdi. Məni nə günə qoymuşlar. İndi mənə yalvarır həmən adamlar. Həmən adamların əsas o şoför də, sürücü. Mənə yalvarır. Ola bilsin deyər ki, aynen belə elə. Amma mənə elə yalvarır ki, qurban olun başına dönən bir səhv eləmişəm, nə bilim, nə. Dedim, mənə kişisən və mən sənə orada yalvarıram ki, mənim gözüm görmür. Sən məni niyə vurursan? Hələ üstəlik sənin o 3-4 dənə boğursağın da gəlib məni döyürsün. Səndən yenə tək-təkinə doy gəlirdim. Səndən tək-təkinə doy gəlirdim. Hələ biri də gəldi, ayağımın altında yıxıldı. Onunla da doy gəldim. Hatta o birisilər gəlib məni qaldırıb yerə yıxıb, tappa taraf döyməyinizin yeri yoxdur da. Kişilikdən döy, bundan sonra. Yəni o qrupavoy, təklif, kimisə döyənlər var, ha, bundandılar. Bax, adicə kinolarda görürsünüz da, qrupavoy yığılırlar. Bax, məsəl üçün Jean-Claude Van Damme'ın ya Bruce Lee'nin kinosuna baxırsınız da, görürsünüz da orada nətərdir. Görürsünüz da, mən bunları danışıram ki, Elgün balamıza, Elgün İbrahimov balamıza susmayaq. Həqiqətən tək Elgün kimləri olmasın. Elgün balalar, Elgündən sonra belə hadisələr olmasın. Bax, Elgünün xalası da danışır, qohum əqrabası da danışır ki, yəni belə. Bir də Elgün İbrahimovun belə bir videosunu paylaşıblar. Mən heç bir nəsə kitabdan danışmıram, nağıl danışmıram, nə də yazıb hazır qoymamışam. Mən nə var ürəkdən danışıram ki, qoy insanlar bilsinlər ki, mənim də ürəyim yanır. Həqiqətən Allah'ın da olsun ki, yəni mən də evlad böyüdürəm. Allah hamının evladını qorusun bir daha əzizlərim. Bir də deyirəm ki, qrupavoy davada da, yəni adicə kinolarda, bəlkə sözüm yarımçıq qalır. Adicə kinolarda necədir? Kinolarda necədir əzizlərim? Görürsünüz, Jean-Claude Van Damme'ın kinosu. Mən hələ köhnə kinolardan danışıram. Məsələn, təkliflər. Tək-təkinə gəlirlər üstünə. Tək-təkinə gəlirlər. O birindən dalaşır, o yıxılırsa, o birisi gəlir, o birisi gəlir. Da yoxsa belə yox. Hamınız birdən gəlib tappa-taraf döyüşləyirsiniz. Olmaz, kişilik. Kişi olmaq lazımdır, kişi. O xainləri mən xahiş edirəm hüquq mühafizə orqanlarından, Gəncənin belə hüquq mühafizə orqanlarından xahiş edirəm. Mən də bir Azərbaycan vətəndaşı olaraq istəyirəm ki, bu Elgün balamızın, ümumiyyətlə bu gənc yeniyetmə balalarımızın qatilləri tapılsın. Qatillər belə deyək də edam cəzası verilsin. Qatillərə edam cəzası verilsin. Edam cəzası tətbiq olunsun. Əziz belə Azərbaycan dövləti. Dövlətimdən xahiş edirəm ki, edam cəzası tətbiq olunsun. Həqiqətən də, yəni belə öz başınalıq başalıq gedir. Allah bir daha səbir versin, Elgün balamızın anasına, qardaşına, bir sözlə ailəsinə Allah səbir versin, Azərbaycan xalqına Allah səbir versin. Vallahi həqiqətən də hər bir şəxsin ürəyinə belə nətər deyək də, elə bir yara vurdu da bu cinayət
bu nəsə bu qəttiyamdır. Bizim gənclərimizə, yeni yetimə balalarımıza qarşı qəttiyamdır. Biz də gənc olmuşuq. Biz də 17-18 yaşımız olubdu. Vallah bizim vaxtımızda belə tam belə çox belə deyildi. Məktəbdə bıçaq gəzdirmək nədir? Məktəbli uşaq bıçaq gəzdirmək nə idi? Allah eləməsin. Ay vallah billah təmiz azğınlaşıb. Məktəbdə siqaret çəkməyə utanırdıq. O ki qaldı siqaret çəkəndə belə nətər deyək də utanırdıq. Ondan sonra nə bilim adidə kola almağa, Coca-Cola almağa utanırdıq. Əlimizdə Coca-Cola içməyə utanırdıq. Ki yəni ayıbdır bizi görməsin. İndi bankada o dəmir qabda o energetik içkilər, adı energetikdir. Ancaq orqanizminizi pozur. Ay gözəl gənc yeni yetimə balalarımız. Belə qızlar, oğlanlar fərqi yoxdur. Əlinizdə qurtulda da qurtul, belə gedirsiniz, belə gəlirsiniz. Amma bunun ziyanı var. Pis şeylərdən uzaq olun, pisliklərdən uzaq olun. Yaxşı şeylər olsun. Allah bir daha səbir versin. Vallahi mən həqiqətən də çox üzülürəm, çox pis oluram. Allah səbir versin. Elgün balamıza susmayaq, Elgün İbrahimov balamıza susmayaq. Allah anasına səbir versin. Ümumiyyətcə Azərbaycan xalqına, valideynlərə Allah səbir versin. Çox adamlara qulaq astım, çox belə blogerlərə, tiktokerlərə, youtuberlərə qulaq astım və yaxud hansısa verilişlərə qulaq astım. Həqiqətən də ürəyim ağrıyır. Bayaqları axırıncı Zahir Baxşəliyevin verilişində xalası danışır. Deyir, tibb bacısı deyir, işini görməkdən, telefonla uşağın pis gündə olmağını çəkir. Uşağın ay tibb bacısı buna yardım elə, kömək elə. Niyə tüm videoya çəkirsə? Videoya çəkdiyində hazır kömək elə, baxış yığmaq xatirinə. Kül başına ay tibb bacısı sənin. Ya tibb bacısı çəkib, ya nəlim sürücü çəkib, ya nəlim həkim çəkib, kim çəkibsə də indi. Və onun anası baxır, xalası baxır, qardaşı baxır, axı pis olurlar. Gözü görən ağlı kəsən adamlar baxır, pis olurlar axı. İnsanıq, ürəyimiz ağrıyır. Bir daha Allah səbir versin. Vallahi mən həqiqətən də üzülürəm. Üzülürəm ki, yəni bu İbrahimov, Elgün balamız, Elgün İbrahimov balamız, Allah rəhmət eləsin, ruhu şad olsun. Bir daha qatillərini tapıb, Elgün İbrahimov balamızın qatillərini tapıb, ən ağır cəza verilməyini mən də bir Azərbaycan xalqının nümayəndəsi olaraq istəyirəm. İnşallah ki, inşallah kimliyindən asılı olmayaraq istəyir belə yüksək vəzifədə olsun, nəlim istəyir fəhlə olsun, istəyir nəm kasıb olsun, kim olur olsun fərqi yoxdur. Belə kim eləyirsə, kişiliyi, mənliyi varsa getsin hüquq mühafizə orqanlarına təslim olsun, desin ki, ay Azərbaycan xalqım bizi bağışlayın, biz nəsə bir qələt eləmişik, biz təslim oluruq, belə yəni bu cinayət işini törətmişik. Allah rəhmət eləsin Elgün balamıza, Elgün balamızın timsalında bütün Azərbaycanın belə nətər deyək, igid qəhrəman oğullarımızın belə bu vətən torpağı, bu yurd torpağı uğrunda döyüşüb həlak olan qardaşlarımızın, qağalarımızın, Azərbaycan oğullarının ruhu şad olsun. Allah belə Elgün İbrahimov balamızın da anasına səbir versin. Allaha qurban olum. Həqiqətən də çox pis oluram. Allah'ın da olsun. Ürəyim ağrıdır. Allah səbir versin. Səbir versin, səbir versin. Səbirli. İnşallah səbirdən keçib, səbirdən keçibdir. Anadır, nə qədər olmazsa tək tənha böyüdüb övladını
Övladı gözəl gün görsün, yaxşı övladının xoş günlərini görsün. Belə elə o da gəl övladı hansısa bir alçaq, şərəfsiz, beqəriyyət döysün, öldürsün, nə bilim mən pis vəziyyətə salsın. Həqiqətən də vallahi adam ürəyim ağrıyır Allahın olsun. Mən də oğlu övladı böyüdürəm. Allah heç kimə göstərməsin. Allah heç kimə göstərməsin. Allah balalarımızı qorusun. Dostlar, vallahi adam pis olur. Həqiqətən də. Allah səbir versin.